Son vaxtlar bəzi bölgələrdən göbələk zəhərlənməsi ilə bağlı xəbərlər gəlməkdədir. Bəs nə etməliyik ki, bizim də adımız bu siyahıda olmasın? Bunun üçün göbələkləri toplayan zaman ilk növbədə diqqətli olmaq lazımdır. Ardı Vüsalə Xan Məmmədqızının reportajında. Göbələk zəhərlənməsi hallarına daha çox Şəki Zaqatala bölgəsində rast gəlinir. Elə ötən gündə Zaqatala sakini 32 yaşlı Elsevər İsmailov meşədən yığdığı göbələyin zəhərli olub-olmadığını bilmədən bişirərək yeyib. Kəskin mədə ağrıları və hərarətin artdığını görən yaxınları onu dərhal xəstəxanaya çatdırıblar. Müayinəsi zamanı göbələkdən zəhərləndiyi müəyyən edilib. Vəziyyəti ağır olduğundan Elsevər İsmailov Bakıya gətirilib. Ümumiyyətlə, hər bir yeməli göbələyin zəhərli oxşarı olduğu üçün onları kör təbii toplanması zəhərlənməsi hallarına qaçılmaz edir. Çünki zəhərli və yeməli göbəkləri ayırmaq o qədər də asan olmur. Buna görə də mütəxəssislər sadə vətəndaşların göbələk yığmasını məsləhət görmür. Yabani göbələklərin toplanılıb qəbulunu mən yaxşı hal hesab eləmirəm. Çünki hər an onun zəhərli göbələyin ora düşmə ehtimalı var. Ona görə insan öz həyatını, evlatların həyatını riskə atmamalıdır. Əlbət ki, göbələk kimsə istəyirsə, satılan və təsərrüfatlarda yetişdirilən deyək şampinyon göbələk və asılqlar göbələklər və s. onların heç bir zəhəri yoxdur. Toplanan göbələklər arasında bir ədəd zəhərli göbələyin olması kifayət edir ki, orqanizmin mənfi təsirini göstərsin. Çünki zəhərli göbələklərin tərkibindəki toksiki maddələr hətta yüksək temperaturda belə parçalanmaya məruz qalmır. Orqanizmə daxil olan kimi isə fəsadlarını göstərir. Həkimlərin sözlərinə görə, digər qida zəhərlənmələrindən fərqli olaraq göbələk zəhərlənməsinin əlamətləri daha kəskin olur. Göbələk zəhərlənmələri zamanı gizli dövr 6-12-40 saata qədər ola bilər və başlananda birdən-birə əlamətlər kəskin ağrılar, qusma, ishal vəziyyətləri ilə başlayır. Gözün qarşısında ikiləşmə, bu artıq zəhərlənmə çox bədəndə davam edərsə, mərkəzi sinir sistemi tərəfindən belə dəyişikliklər təzahür edir. Odur ki, həyatınızı təhlükəyə atmağa dəyməz. Bəri başdan işinizi ehtiyatlı tutun ki, qarın başa bəladır məsələ sizdən uzaq olsun.